Bazen başını sen yeni bilsin. Hörmətli izləyicilər, deməli siz burada lazerin işığını görürsünüz. Lazerin işığı kərpicin ən sıfır vəziyyətində dayanıb. İndi isə tədricən aşağı hissəsinə diqqət edin. Gördüyünüz kimi divar 4 cm əyrilikdədir. Bunu sizə göstərməkdə məqsədimiz budur ki, bu əyrilik məsələlərinə əvvəlcədən diqqət edin. Və əvvəlcədən diqqət etmədikdə sonda materialın çox getməsi sizin büdcənizə ziyan vurur. Bu əyriliyin nəticəsində biz də sizdən əlavə ödəniş ödəməyi xahiş edirik. Ona görə ki, orta hesabla bir divara əgər 15-20 ədəd ağdağ suvağı gedirsə, misal üçün deyirik, bu sizin divar əyri olduqda 30-40 ədəd gedir və bizim zaman itkimizə səbəb olur. Biz bu lazer ilə gəlib sizin divarlara baxış keçirmədən sizə qiymət deməyimiz mümkün deyil. Ona görə ki, bir çox evlərə gedirik, divarlar bax bu gördüyünüz bu vəziyyətdədir. Zahirən divarlar düz görsənsə də, bu məlumatlarla sizə fayda vermiş olduqsa kanalımıza abunə olmağı unutmayın. Tikinti təmir haqqında geniş məlumat əldə etmək istəyirsinizsə, kanalımıza abunə olmağı unutmayın.